Salam əleyküm. Sağ ol qardaş. Mən Manapur Tural, Astara rayon Şəkərən kəndindən sizi narahat eləyirəm. Sizə videolarımı göndərmişdim. Sizdən bir cavab gəlmədi. Sizdən kömək istəyirəm. İndi də uşağıma görə sizdən xahiş edirəm, bir qardaş kimi sizdən kömək istəyirəm. Həmişə sizin verilişinizə baxıram. Və çoxlar da mənə deyir ki, Zaura müraciət eləyib. Bəs kimə müraciət edirəm, işimə baxan yoxdur. Hara gedirsən, baxan yoxdur. Hamı deyir ki, Bakıya yaz, Bakıya get. Mən bir kasıb uşağam, 5 uşaq atasıyam. Özü 1984-cü ildə anadan dünyaya gəlmişəm, Astara Şəkərən kəndindən. Bir kasıb uşağam, elə dünyaya gözü kasıb çırağla dünyaya gözü açmışam. Özü bir də hal-hazırda 5 uşaq atasıyam. 3 qızım var, 2 oğlum. Oğlumun ayağı əyridir, zalməli. Onu da sizə çəkib göstərərəm. Mən qonşulardan borc eləyib. Qonşulardan, dayılarından, xalalarından borc eləyib. Hamısı da kasıblar. Hərəsi 5 manat, 10 manat qoyub. Uşağı aparmışam Astara xəstəxanasına. Astara xəstəxanasından yazıblar Bakıya. Gedib Bakıdan kağızı gətirmişəm. Uşağa bir pensiya düzəltmək istəyirdim ki, heç olmasa uşağın pensiya pulu ilə uşağın ayağını düzəltim. Bu da onun deyiləsidir, boş deyil. Heç bir, ya heç nə eləmirlər, deyirlər ki, gedib Bakıdan kağızı gətirmişim. Astara'dan deyirlər mənə, baş həkim, get kağızı gətir. Mən də kağızı gətirmişəm. İndi deyirlər ki, uşağa pensiya düşmür. Əgər uşağa pensiya düşmürdüsə, mən niyə borc xərcə saldırlar, göndərdilər Bakıya? Özüm bir kasıb uşağım. Xahiş edirəm sizdən. Uşağıma kömək eləyin. Bu da uşağım ayağı belə ayrıdır. Get, boşa oradan çağır uşağı gəlsin. Yeri. Hə. Gəl. Zahar müəllim, sizdən xahiş edirəm. Sizin yaxşı tanışlarınız var. Heç nə istəmirəm. Öz kasıbçılığımla yaşayıram. Bir dənə o kömək eləyin bir qardaş yanı mənə uşağımı ayağımı düzəltin. Bu sabah böyüyəndə mən buna nə cavab verirəm? İndi uşaqdır, mənə heç nə demir. Böyüyəndən sonra mənə nə deyək ki, ata mənim ayağımı niyə düzəltmədi? Mən ona nə cavab verə bilərəm? Yeri, Zahar müəllim sənin ayaqlarına baxar. Yeri, sizdən çox xahiş eləyirəm. Gəl, yeri, gəl. Gəl. Doğru mənim, bu da onun istinkəsidir. Onu hər bir aparatdan çıxartmışam. Xahiş edirəm sizdən. 5 uşaq atasıyam. Heç bir yerdən gəlir yoxdur. Yoldaşım şəkər xəstəsidir. Özümlə operasiya olmuşam. Heç bir yerdə işləyə bilmirəm müvəqqəti olaraq. Yəni bir il işləyə bilmərəm. Vəziyyətim də budur. Bir qardaş yanı kimi alnınız nəyə çatırsa bir mənə kömək eləyin. Uşaqlarımın ayağımı düzəltməyə görə. Hökumət heç bir yerdən heç nə almıram. Qalmışam özüm çarəsiz, bilmirəm nə eləyim. Xahiş edirəm, bir qardaşlarım mənə bir kömək eləyim. Heç olmasa bir yerdən bir nömrəzad göndərin mənə, bir yerə müraciət eləyim. Xahiş edirəm sizdən. Cavabınızı gözləyirəm, cavab verin ona. Sizdən çox xahiş edirəm.